daha rahat olacak bir işimiz yoktu. 20 apreldə AXÇP sədrinin müavini Gözəl Bayramlı və partiyanın təşkilat şöbəsinin sədri Saqif Qurbanov ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində ifadə veriblər. Partiya nümayəndələri bildirib ki, saxta sənədlərlə xaricdə oturum izninin alınması ilə bağlı açılan cinayət işində şahid qismində dindiriliblər. Partiyamızın adından saxta sənədlərlə digər şəxslər tərəfdən xarici də oturum alanlar barədə məlumatlar verdim. Mənə göstərilən bəzi sənədlər var idi. Təsdiq elədim ki, bu sənədlərin Azərbaycan Xalq Cəbhəsi Partiyasına heç bir aidiyyatı yoxdur. Xaricdə oturum almaq üçün bir şəbəkə var və onlar Azərbaycan Xalq Cəbhəsi Partiyasının adından istifadə edirlər. Əllərində kifayət qədər bildirdilər ki, faktlar var. İndi əllərində olan faktları araşdırmaqla məşğullar. İndi görək də nəticəsi olur. Cinayət işi o vaxt açılır ki, kimsə şikayət eləyir, ona qarşı hər hansı bir qanunsuz əməl törədildiyi üçün. Bugünkü gün elə bir hal yoxdur, yəni bizə məlum deyil. Sadəcə olaraq internetdə adi yazışmalardan zaddan bir neçədən səhifənin qısır kopyasını çıxararaq cinayət işinin əsasını qoyublar. Belə məlum oldu ki, keçən ilin axırlarından bu cinayət işi qaldırılıbdır. AXÇP sədri Əli Kərimli istintağa ifadə vermək üçün 21 apreldə ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə dəvət olunub. Gözəl Bayramlı bildirir ki, dindirmələr partiyaya qarşı növbəti təzyiqdir. Son günlər xüsusilə Azərbaycan Xalq Cəbhəsi Partiyası Milli Şuranın 8 aprel mitingi öncəsi xatırlayırsınız. Yapın icra katibinin müavini Siyavuş Novruzov Əli Kərimlini korrupsiyada ittiham eləyib, ona qarşı cinayət işinin açılmasını təklif elədi Azərbaycan hakimiyyətinə. Əslində mən düşünürəm ki, və bugün də mən ifadələrimdə də qeyd elədim, orada gördüklərim də onu deyir ki, ümumiyyətcə bu məsələlərin Azərbaycan Xalq Cəbhəsi Partiyasına heç bir aidiyyatı yoxdur. Bu ilin fevralında İstintaq İdarəsinə dəvət olunan Müsavat Partiyasının hazırki başqanı Arif Acılı və keçmiş başqanı İsa Qəmbərə də xaricdə yaşayan Müsavat Partiyasının üzvləri və digər şəxslərlə bağlı suallar vermişdilər. Baş prokurorluq cinayət işi ilə bağlı məlumat verməyib.